Xankəndi şəhərində Qaraqov Universiteti yaradılır. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Sərəncamda qeyd olunub ki, Azərbaycan Respublikası Prezidentinin 2022-ci il 16 noyabr tarixli 3587 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayğışa dair birinci dövlət proqramına uyğun olaraq işğaldan azad olunmuş ərazilərin yenidən qurulması, dayanıqlı inkişaf və həmin ərazilərdə yüksək həyat səviyyəsinin təminatı geniş miqyaslı bərpa quruculuq işləri həyata keçirilir. Əhalinin dayanıqlı məskunlaşması və ərazilərin iqtisadi fəaliyyətə reintegrasiyası istiqamətində müəyyənləşdirilmiş hədəflərin reallaşdırılmasında nəzərdə tutulan müasir yanaşmalar, o cümlədən qabaqcıl standartların, yüksək texnologiyaların tətbiqi və hər bir rayonun ixtisaslaşma sahəsinə müvafiq inkişafı, yüksək ixtisaslı kadrların cəlb edilməsini şərtləndirir.